Kısa tutacağım. Salam, hörmətli müəllim yoldaşlarım, həmkarlarım, sizi əvvələ salamlayıram. Bu il işə qəbul olan bütün müəllimlər ürəkdən təbrik edirəm. Deməli, bu videonu sizə kömək məqsədindən çəkmişəm, əvvələ deyim. Deməli, yeni işə qəbul olan müəllimlər mənə direktdə, WhatsApp qruplarında yazılır. Bəs müəllimə, biz bu il işə qəbul olmuşuq, ancaq bilmirik ki, iclasda valideynlərlə necə danışaq, nə deyək onlara və s. Mən sizə məsləhət vermək, əstəfəllah, nə həddimə, amma özüm nə eləmişim, sonu deyə bilərəm ki, siz də bir qeydlər götürəsiniz. Baxın, yəni özüm də qeydlər götürəm. Yəni, heç birimiz mükəmməl deyil, hamımız öyrənir. Neçə yaşımızda olur olsun, biz də öyrənirik. Əvvəl deyim ki, neçə illərdir işləyirəm. Yəni, özəl sektorda işləmişəm. Mən də artıq ikinci ilimdir ki, dövlət işində işləyirəm. Ən əvvəl mən birinci yeni dərs ili münasibətinə valideynlərimi təbrik eləmişdim. İkinci özümü qısa danışacağım. Özümü təqdim etmişdim, haranı oxumuşam, neynəmişəm və s. Hansı sertifikatlarım var, hansı əyani vəsaitlərdən istifadə edirəm və s. Ümumiyyətlə, mən sonra valideynlərimə başa saldım ki, məktəb qorxulu bir yer deyil. Hər halda belə fikirləşdim ki, onlar yəni, ürəklərinin 100%-ini, demək olar ki, bütün hamısını bizə etibar edirlər. Yəni, evlat elə bir şeydir ki, ən dəyərli varlıqdır deyə bilərəm başa düşən valideyn üçün. Onlara başa salmışdım ki, yəni, ola bilər uşaq yıxıla bilər sinifdə, ola bilər kimləsə dalaşa bilər sinif yoldaşı ilə və s. belə hadisələr ola bilər. Yəni, bundan qorxmaq, bunu böyütmək lazım deyil. Əlbəttə, biz onların məsuliyyətini daşıyırıq. Bu haqda onlara məlumat vermişdim. Sonra bir söz deyim sizə. Deməli, adi öz telefonumuzu kiməsə versək, yəni bir saat, yarım saat ürəyimiz partilir ki, ay Allah, telefonum ondadır. Yəni, çünki bütün şəxsi işlərimiz onun içində olduğuna görə. Yəni, onlar da öz evlatlarını bizə etibar edirlər. Yəni, onlara gərək ürəklərini, necə deyirlər, rahat edək də, narahatçılıqlar onların ürəklərinə götürək. Sonra kitabları səliqəli saxlamaqlarını, üzləmələrini tapışırmışdım. Həmçinin dəftərlərini, səliqəli saxlamalarını, üzləmələrini tapışırmışdım. Geyimlərinə diqqət etmələrini tapışırmışdım. Ağ köynək, qara yubka. Yəni, baxır da sizin məktəbdə ola bilər ki, formadırsa, yəni formanı geyinməklərini tapışa bilərsiniz. Dırnaqlarına laq olmaz. Saçlarını darayıb gəlməlidirlər. Ən əvvəl mən demişdim ki, deməli, kombinzon şalvar. Oğlanlar əsasən şalvar geyindirəndə kombinzonu taxırlar. Və yaxud qızlarımıza da bu çox narahat bir şeydir. Necə? Ayaq yolundan gedəndə, indi pitaysiv məlumələr olduğumuz üçün, ayaq yoluna gedəndə, təsəvvür, mən onların kombinzonlarını açırdım, partanın üstünə qoyurdum. Ayaq yoluna gedib gəlirdilər. Çox narahat olurdular uşaqlar. Hətta altına qaçıranlar da olurdu, utanırdı deməyə. Yəni, kombinzondan istifadə etməmələrini tapışırmışdım. Tərbiyən evdən gəldiyini, təhsilin isə bizim verdiyimizi başa salmışdım onlara. Yəni, uşaq var, sinifə gəlir, tüpürür, çubuq atır, dalaşır, pisdir, xasiyyəti, uyuşa bilmir uşaqlarla. Yəni, bunları evdə də onların başa salmağını tapışırmışdım ki, yəni, belə şeylər artıq məktəblidirlər, olmaz və s. kimi. Yəni, özümüz də təbii ki, bunları, uşaqları yavaş-yavaş tərbiyə eləyəcəyik. Sonra müəllim valideyn əməkdaşlığı haqqında danışmışdım. Həqiqətən də fikir vermişsinizmi, bir uşaq dərs oxumayanda tək müəllimə yəni, alınmır. Yəni, 50 alınırsa, 50 alınmır. Valideyn də müəllimlə əməkdaş olmağını, müəllimə yardım etməyini mən tapışırmışdım. Yəni, iclasda demişdim. Çünki uşağın ümumiyyətlə effektiv təhsilinin effektiv olmasını, dərslərini yaxşı öyrənməsini istəyiriksə, mütləq valideyn şagird, üzr istəyirəm, müəllim valideyn əməkdaşlığı olmalıdır. Sonra yəni yavaş-yavaş öyrənir də iclas keçirməyə. Yəni mən də elə super bilmirəm. Yəni hamımız bir-birimizdən öyrənirik. Sonra da birinci deyim ki, sizə daha doğrusu ən sona saxlamışam, amma mən birinci deməli bir şeydir. Valideynlərinizin öz aranızda bir çizgi qoyun. Nə siz o çizgini keçməyin, nə onun keçməyinə icazə verməyin. Yəni, başıma gəlib ondan deyirəm. Hər birimiz, biz də onlarda duracağı yeri bilməlidirlər. Yəni, belə şeylər tapışırmışım. Qələmlərin çantalarında olmasını, hər gün valideynin uşağın şagirdimin, yəni öz övladının çantasına baxmağı, kitabını, dəftərini, səliqəylə saxlamağını, yoxlamağını, qələmlərin yerində olub-olmadığını yoxlamalarını tapışırmışdım. Belə şeylər tapışırmışdım. Yəni, burada bizə uşaq vaxtı nələr deyirdilər müəllimələrimiz iclasda, valideynlərimiz nələr deyirdilər. Biz də yəni, onları deyirik. Burada tam fərqli bir şey yoxdur. Hər birinizə uğurlar arzulayıram. Arzusunda olanlara da inşallah müəllimlik peşəsini əldə etmələrini arzulayıram. Allah hər birinizə qismət eləsin. Təhsilinizə önəm verin.
Hər birinizin inşallah səsi yüksəklərdən gəlsin. Təşəkkürlər.